Parkda kitabların satışını təşkil etməkdə məqsədiniz nədir? Parkda kitablar satış etməkdə məqsədimiz insanların kitablara daha yaxın olmağı və son zamanlarda kitab oxucularımızın sayının az olmasını qeyd edərək insanlara daha da yaxın olsun deyənə belə parklarda sərgilər təşkil edirik və həm də qiymətlərlə də bağlı olaraq daha ucuz qiymətə qoyuruq ki, insanları diqqətini cəlb etsin və kitab alanların sayı daha çox olsun. Adətən bizdə kitab oxucularının sayı kütlə olaraq daha çox təşkil edən tələbələr olduğu üçün daha çox universitet yaxınlığındakı parklarda bu cür sərgilər təşkil etməyə qərarını aldıq və həqiqətən də uğurlu alındı. Gün ərzində çox sayda yəni tələbələr gəlir və kitablarla yaxından tanış olur. Almasalar da belə ən azından kitabla tanış olub, kitaba baxıb gələn dəfə yenə də ala biləcək bir vəziyyətdə olur. Əvvəlki vaxtlara baxanda satışda artım var, yəni maraq var. Əlbəttə ki, maraq var. Kitabın burada olması insanların biraz da psixoloji, insan üzr istəyirəm, sürü psixologiyasına deyək, toplu bir insanın bir yerdə vardırsa, digər kənardan gələnlərin də diqqətini cəlb edir və onların hamısı yaxınlaşıb, maraqlanıb, baxıb, ən azından görünüşünə aldanıb, bir kitab götürür, oxumaq üçün götürürlər. Bu da yaxşı bir şeydir ki, kitabda maraq oyadır. Əgər bir kitab oxumağa başladınızsa, dalısı da gələcək deyək. Yəni, istər-istəməz maraq oyanacaq insanlarda və son zamanlarda kitabların çox baha olmağına görə düşündük ki, alıcıların sayı az idi. Ona görə endirimlərlə, kitablarımızda yaxşı endirimlər var burada olan kitablara, mağaza qiymətlərindən çox-çox fərqlənir. Məsələn, 40, 30, 20, 15% edək endirimlərimiz var. Konkret hansı kitablarda və neçə faiz endirimlər var? Kitablarda deməli Hədəfxan nəşirlərimiz var ki, onlara 30% endirim var. Türk kitabları var, türk dilində olan kitablardır və bunlara 40% edək endirim var. Rus dilində olan kitablara 15% edək endirimlərimiz var. Yeni çıxan kitablar, hətta belə yeni gəlmiş kitablarımız da var ki, bizim burada endirimdə olan kitablarımız var. Oxucularımızın yararlanan və faydalana bilsinlər deyənə onlara da müəyyən endirimlər qoymuşuq. Bu həqiqətən də burada olan endirimlər digər mağazalarda olan qiymətlərdən çox-çox aşağı qiymətdədir. Ümid edirəm ki, insanlar daha çox kitaba meyil edər və kitab oxumaq həqiqətən də yaxşı bir şeydir. Mənim özüm məsələn burada işləməyimə baxmayaraq, əvvəldən də bir marağım olub kitaba və burada işləməkdə bir həvəsim olub. Hal-hazırda burada da işləyirəm. Bacardığım qədər də çoxlu şəkildə kitablar da oxuyuram. Satış məqsədi ilə başqa yerlərdə də belə bir aksiyalar təşkil etmişdiniz var? Hələ ki, bu il buranı nəzərdə tutmuşuq. Bizdə yayda, yay sezonunda da vardı, belə bir sərgimi təşkil etmişdi. Yayda da yaxşı kitablarımız olmuşdu. İnşallah gələcək üçün nəzərdə tuturuq. Əlbəttə ki, digər universitet yaxınlarında, digər parklarda, kütləvi insanların çox olduğu yerlərdə bu cür sərgilər keçirdib, insanlara kitablara daha da yaxın edək və daha çox oxucu olsun deyə bu layihəni keçirmək fikrimiz var. İndi insanlar kitaba gedə bilmir, biz kitabı insanlara gətirməyə planlaşdırmışıq. Yəqin ki, kimlərəsə nəsə bir xeyrimiz olacaq bu yönlə.